Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Salam Azərbaycan. Hər vaxtınız xeyirli olsun, əziz həmvətənlərimiz, soydaşlarımız. Xoş gördük sizləri. Bəli, biz hamımız fəxr edirik ki, Azərbaycanlıyıq. Harada oluruqsa olaq, hara gediriksə gedək, dilimizdən Azərbaycan kəlməsi əskik olmur. Çünki o bizim qanımız, canımız, doğma vətənimizdir. Mən Azərbaycanlıyam milli bilik yarışması. Öz meydanını vətənimizi tanıyan və tanıtmaq istəyi ilə buraya toplaşan və səbirsizliklə oyunumuzun başlamasını gözləyən Azərbaycan gənclərimizi yenidən bir araya gətirdi. Biz bugün Azərbaycanın qədim torpağı, sevimli diyarı Gəncə ilə yarışırıq. Və birazdan Gəncədən gələn 10 intellektualımızla tanış olacaq. Amma təşəkkürlərimizdən sonra. Mən Azərbaycanlıyam Milli Bilik Yarışmasının birbaşa təşəbbüskarı Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə öz dərin təşəkkürümü bildirirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə təşəkkürümüzü bildiririk. Azərbaycan Respublikası Təhsil Nazirliyinə də təşəkkürlərimiz var.
Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara sevə-sevə yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildiririk. İndi isə, hörmətli tamaşaçılar, studiyamızın qonaqları, zaman gəldi çatdı 10 intellektualımızın təqdimatına. Beləliklə, tanışlıq. İbrahim Salayev. Müsəllim İskəndərov. Röyal Hüseynov. Fikrət Fərhadlı. Rafil Əşrəfli. Fərid Rəhimov. Siraj Əsədov. Ayxan Hüseynli. Mövlud Əhmədov. Və Kamran Həmidov. Hörmətli iştirakçılar, hazır olun, oyunumuza başlayırıq və mən sizə oyunumuzun şərtlərini izah edirəm. Oyunumuz 3 turdan ibarətdir. Bu, seçim, oyun və final turlarıdır. Oyun əsnasında mən hər turun şərtini izah edəcəm. İlk seçim turumuz olduğu üçün mən onun şərtlərini izah edirəm. Mən seçim sualını səsləndirirəm. Siz cavab verməzdən əvvəl studiyada zil səsi eşidəcəksiniz. Yalnız bundan sonra düyməni basırsınız və kimin işığı birinci yansa, o cavab vermək hüququ qazanır. Düzgün cavab eşidəcəyim təqdirdə mən həmin iştirakçını meydana dəvət edəcəm və biz oyuna başlayacaq. Seçim turunun şərti aydındır. Əlavə izahata ehtiyac var. Elə isə mən seçim sualını səsləndirirəm. Diqqətli olun, sual səslənir. Müasirlərindən biri, Kavalenski, 1800-cü ildə Gürcüstan haqqında qeydlərində onun haqqında belə rəy vermişdi. O, 50 yaşında Qacar nəslindən olan ağıllı və öz siyasəti, həmçinin gözəl danışığı ilə şöhrət tapmış insandır. Söhbət kimdən gedir? Vaxt getdi. Röyal Hüseynov cavab vermək istəyir. Mən fikrimcə bu Cavad xandır. Tamamilə doğrudur, Cavad xandır. Və bugünkü yarışmamızın ilk iştirakçısı Röyal Hüseynov. Röyal, mən sizi təbrik edirəm. Artıq siz mən Azərbaycanlıya milli bilik yarışmasının iştirakçısısınız. Seçim turunda fərqləndiniz və oynamaq hüququ qazandınız. Arzu edirəm ki, bu uğur sizi sonuna qədər izləsin və siz qalib olasınız. Çox sağ olun. Mən bunu sizin hər birinizə arzu edirəm. İndi isə zəhmət olmasa özünüzü təqdim edin. Mən Hüseyin Övrəyal, 1994-cü il təvəllüd, Gəncə şəhərinin anadan olmuşam. 2000-ci ildə Mirzə Şərif Vacib adına 16 saylı məktəbə daxil olub, 2011-ci ildə bitirib, elə həmin ildə Gəncə Dövlət Universitetinin İqtisadiyyat və İdarətimi Fakültəsinə daxil olmuşam. Hal-hazırda 3-cü kurs tələbəsiyəm. 3-cü kurs tələbəsi, lap yaxşı. Hansısa hobiləriniz var? İntellektual oyunlara həvəsim var və şahmatla məşğulam. Şahmat. Həvəskar şəkildə. Həvəskar şəkildə, lap yaxşı. Biz sizə uğurlar arzulayırıq. Çox sağ olun. Röyal, oyunumuzun şərtləri ilə sizi tanış edirəm. Hamı diqqətli qulaq assın, çünki bu şərtlər sizə də lazım olacaq. Oyunumuz 5 mövzudan ibarətdir. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzulardır. Siz bu turda bu 5 mövzudan yalnız 3-ünü seçə bilərsiniz. Çünki oyunumuz 3 mərhələdən ibarətdir. Hər mərhələdə 3 sual var. Hər sualdan sonra sizin düşünmək üçün 20 saniyə vaxtınız olacaq. Lakin sualı dəqiq bildiyiniz halda siz dərhal cavab verə bilərsiniz. Əgər səhv cavab versəniz, onda oyunu tərk edirsiniz. 9 suala cavab verəcəyiniz müddətdə zalda əyləşən soydaşlarınızdan, yoldaşlarınızdan 2 dəfə kömək istəmək imkanınız var. 2 dəfə. 9 sualın hamısına cavab versəniz, artıq final turuna keçid alacaqsınız və oyunun qalibi olmaq uğrunda savaşacaqsınız. Bəli. Bu oyun turunun şərtləri sizə aydındır? Bəli.
Onda gəlin keçək mövzu seçiminə. Buyurun. Mədəniyyət və incəsənət. Mədəniyyət və incəsənət. Röyal Hüseynov mədəniyyət və incəsənət mövzusunu seçdi və biz Röyalla mədəniyyət və incəsənət mövzusunda oyunumuza başlayırıq. Şeyx Ülmühəndisin mühəndislərin başçısı ləqəbinə layiq görülən hansı şəxsin ilk əsəri Yusif İbn Küseyr türbəsi olmuşdu? Vaxt getdi. Vaxt getməsin. Buyurun. Olsun, Memar Əcəmi. Memar Əcəmi. Tamamilə doğrudur. Memar Əcəmi. İkinci sualı keçid alırıq. Sual belədir. Bu sənətkar tarı təkmilləşdirərək ona cincanə və kök simləri əlavə etmiş, simlərin sayını 5-dən 11-ə çatdırmışdı. Bu sahənin islahatçısı sayılan, tarı ilk dəfə sinədə ifa edən böyük ustadımız kimdir? Vaxt getdi. Vaxt getməsin. Dayandıra bilərik. Saxlayırıq, bəli, bəli. Əminsiz? Mən fikrimcə bu Sadıq Candır. Sadıq Candır. Tamamilə doğrudur, Sadıq Candır. İkinci suala da cavab verdiniz. İndi keçid alıq üçüncü suala. Rus şairi Sergey Yesenin bu Azərbaycan xanəndəsini Şərq musiqisinin peyğəmbəri adlandırıb. Ecazkar səsi ilə dinləyiciləri heyran edən böyük xanəndəmiz kim olub? Vaxt getdi. Sergey Yesenin. Siz bu dövrə nəzər yetirin. Sergey Yesenin 20-ci əsr əvvəllərində Bakıda olub, Azərbaycanda olub, Mərdəkəndə yaşayıb. Bəli, Royal, sizin cavabınız? Cabbar Qaryağdıoğlu. Tamamilə doğrudur. Cabbar Qaryağdıoğlu. Yenidən mövzu seçimi. Hansı mövzunu seçmək istəyirsiniz? Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Royal dil və ədəbiyyat mövzusunu seçdi və biz Royalla dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Yaxınlarda sizə qonaq gələcək cümləsində sizə sözü əvəzlikdir. Bəs yaxınlarda sözü hansı nitq hissəsidir? Vaxt getdi. Yaxınlarda sizə qonaq gələcək cümləsində sizə sözü əvəzlikdir. Bəs yaxınlarda sözü hansı nitq hissəsidir? 20 saniyə vaxtınız var, yəni rahat-rahat fikirləşə bilərsiniz. Böyle vaxt bitdi. Əgər cümləni sintaktik təhlil eləsək, yaxınlarda zaman zərfi olur, yəqin zərf olar. Yəqin zərf olar. Tamamilə doğrudur, zərfdir. Keçid alıq ikinci suala. Nəqliyyat yolunda qoyulmuş nida işarəsi və ya maşınların hərəkətini tənzimləyən qırmızı, sarı, yaşıl işıq ideoqrafik yazı nümunələridir. Bəs ayaqqabı dükanının şüşəsinə ayaqqabı şəklinin çəkilməsi hansı yazı nümunəsidir? Vaxt getdi. Vaxt getməsin. Buyurun. Cavab piktoqrafik yazı. Piktoqrafik yazı ya da şəkli yazı. Şəkli yazı. Tamamilə doğrudur. İkinci suala da düzgün cavab verdiniz. İndi keçirik üçüncü suala. Anarın utopik və anti-utopik nağıllar adlandırdığı və 2003-cü ildə qələmə aldığı bu əsərdə müəllif xəyallarında gerçəkləşdirdiyi Azərbaycanın gələcək taleyini iki fərqli yöndə bir-birindən əks qütblərdə dayanan qatlarda təsvir etmişdi. Bu, hansı əsərdir? Vaxt getdi. Anarın utopik və anti-utopik nağıllar adlandırdığı və 2003-cü ildə qələmə aldığı bu əsərdə müəllif xəyallarında gerçəkləşdirdiyi Azərbaycanın gələcək taleyini iki fərqli yöndə bir-birindən əks qütblərdə dayanan qatlarda təsvir edir. Bu, hansı əsərdir? 2003-cü ildə. Zalın köməyindən istifadə edəmək. Zalın köməyindən. Kömək eləmək istəyən varmı? Anarın yaradıcılığından tanışsınız ümumiyyətlə. Anarın, bizim görkəmli yazıcımızın.
5 mərtəbəli binanın 6-cı mərtəbəsi. Yox, 5 mərtəbəli binanın bu 2003-cü ildə yazmayıb axı o əsəri. Başqa variant. 2003-cü ildən söhbət gedir. Zal da kömək eləmək istəmir. Eyvallah. Mən görürəm ki, siz çətinlik çəkirsiniz. Bəli. Çox. Deməli, siz bu əsəri oxumamısınız. Təəssüf ki, oxumamışam bu əsəri. Oxumamısınız. Oxuyaram inşallah. Verişdən sonra. Versiyanız yoxdur deməli. Bəli. Çox təəssüf, çox təəssüf. Aytdım, nə olsun. Bu Ağ qoç, qara qoç əsəri idi. Royal üzülmün, hətta hər şey ola bilər. Biz sizə uğurlar arzulayırıq. Çox sağ olun. Gələcəkdə. Çox sağ olun. Çox sağ olun. Biz isə keçid alırıq növbəti seçim turumuza. Gəncə Dövlət Dram Teatrı hansı görkəmli ədibimizin adını daşıyır? Vaxt getdi. Fikrət Fərhadlı cavab vermək istəyir. Buyurun, Fikrət. Cavad Cəfər Cabbarlı. Cəfər Cabbarlı. Tamamilə doğrudur. Və yarışmamızın növbəti iştirakçısı Fikrət Fərhadlıdır. Fikrət, təbrik edirəm sizi. Siz mən Azərbaycanlı Milli Bilik Yarışmasının iştirakçısısınız. Zəhmət olmasa, özünüzü təqdim edin. Mən Fikrət Fərhadlı, 1994-cü ildə Göygöl şəhərində doğulmuşam. 2000-ci ildə 98 sayı məktəbin 1-ci sinifində daxil olmuşam. 2011-ci ildə həmin məktəbin 11-ci sinifini bitirib, Gəncə Dövlət Universitetinin İqtisadiyyat və İdarəetmə Fakültəsinə daxil olmuşam. Hal-hazırda həmin fakültədə Dövlət və Bələdiyyə İdarəetmə ixtisasında 3-cü kurs tələbəsiyəm. Əsas maraqlarım isə intellektual oyunlara və bədii ədəbiyyatadır. Bədii ədəbiyyata, lap yaxşı. Hansı yazıçıları və şairləri sevirsiniz? Əsas qərb ədəbiyyatı, Rus qərb ədəbiyyatı. Son oxuduğunuz kitab bəs hansıdır? Dostoyevski. Dostoyevskinin hansı əsəri? Cinayət və Cəza. Cinayət və Cəza. Fikrətlə oyuna başlamamızdan əvvəl, hörmətli intellektuallar və televiziya tamaşaçılarımız, bir məlumatı diqqətinizə çatdırmaq istəyirəm. Ötən il Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin təşəbbüsü ilə bizim oyunun onlayn versiyası yaradıldı. 6 ay ərzində 300 minə yaxın Azərbaycan vətəndaşı, internet istifadəçiləri bu oyuna qoşuldular və hədiyələr qazandılar. Bu ildən həmin oyun aktivdir. Təbii ki, hədiyəsiz. Amma siz biliklər almaq üçün, bildiklərinizi yoxlamaq üçün, təzələmək üçün, bilmədiklərinizi öyrənmək üçün bu oyundan istifadə edə bilərsiniz. Bunun üçün azarbaycanlıyam.az saytına daxil olub və həmin saytından oyunumuza qoşulursunuz. Və bir də onu demək istəyirəm ki, siz bu oyunu mobil telefonunuza, smartfonlarınıza yükləyə bilərsiniz və istənilən vaxtda oynaya bilərsiniz. Fikrət, bu oyun turunun şərtləri yadınızdadır yəqin ki. Elə isə keçək mövzu seçiminə. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Biz Fikrətlə tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Diqqətli olun, sual belədir. Eramızdan əvvəl 4-cü əsrdə yaranmış bu dövlətin qərbində Zaqros, şimalında Qaradağ, Dağ silsiləsi yerləşdirdi. 227-ci ildə Sasanilər dövlətinin tərkibinə qatılmış bu dövlət hansı idi? Vaxt getdi. Vaxt getməsin. Vaxt getməsin. Buyurun. Atropatena. Və cavabınız? Atropatena. Atropatena. Tamamilə doğrudur. Atropatena. Keçək ikinci suala. 13-cü əsrin sonlarında Hülakülər dövlətində hakimiyyət uğrunda güclü mübarizə gedirdi.
hakimiyyət uğrunda gedən uzun daxili mübarizə nəticəsində 1295-ci ildə Qarabağda özünü padşah elan edən Hülakü hökmdarı kim idi? Vaxt getdi. Vaxt dayansın. Buyurun. Qazanxan. Qazanxan. Bəli, Qazanxandır. Tamamilə doğrudur. Siz tarixi deyəsən sevirsiniz. Bəli. Görünür. Keçi dalaq üçüncü suala. 829-cu ildə baş vermiş Həştadsər döyüşündə Xürrəmilər qələbə qazandılar. 833-cü ildə ərəblərlə Xürrəmilər arasında baş vermiş bu döyüşdə isə Xürrəmilər ilk dəfə olaraq ağır məğlubiyyətə uğradılar. Bu döyüş necə adlanır? Vaxt getdi. Vaxt getməsin. İkinci Həmədan döyüşü. Tamamilə doğrudur. Tarix və etnografiya mövzusundan olan bütün suallara cavab verdiniz. İndi yenə də mövzu seçimi. Coğrafiya. Coğrafiya. Fikrət coğrafiya mövzusunu seçdi və biz Fikrətlə coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Birinci sual belədir. Böyük Qafqazın şimal-şərq yamacından başlayan çaylar əsasən qar və buzlaq suları ilə qidalanırlar. Bəs Abşeron Qobustan çayları olan Ceyran keçməz, Sumqayıt çayı kimi çayların qidalanma mənbələri üçün səciyyəvi cəhət hansıdır? Vaxt getdi. Vaxt getməsin, yağış suları. Yağış suları ilə. Bəli. Tamamilə doğrudur. İkinci sual. Azərbaycanda meşə landşaftı qurşağından yuxarıda yerləşən iki böyük göl var. Biri Kəlbəcərdə, biri də Naxçıvanda. Bunlar hansılardır? Vaxt getsin. Meşə landşaftı qurşağından yuxarıda yerləşən iki böyük göl var. Biri Kəlbəcərdədir, biri Naxçıvandadır. Vaxt bekliyorum. Kəlbəcərdə Böyük Alagöl, Naxçıvanda Batabat gölü. Tamamilə doğrudur. Üçüncü sual. Baramaçılıq ipək almaq üçün ipək qurdu becərilməsidir. Arxeoloqlar göstərirlər ki, dünyada bu işin 5000 il yaşı var. Azərbaycanda da bu fəaliyyətin tarixi qədimdir. Respublikamızda baramaçılıq hansı zonalarda inkişaf edib? Vaxt getdi. Fikrət, xatırladım ki, sizin iki köməyiniz də var. Söhbət zonalardan gedir. Dağ ətəyi və aran zonasında. Dağ ətəyi və aran zonalarda. Tamamilə doğrudur. Aran və dağ ətəyi zonalarda. Coğrafiyada da bütün üç suala cavab verdiniz. Yenə də mövzu seçimi. Ümumi mövzu. Ümumi mövzu. Fikrət ümumi mövzunu seçdi və biz Fikrətlə ümumi mövzusunda oyunumuzu davam etdiririk. Avestaya görə dənizin ortasında bitmiş ağacın başında Şahnaməyə görə Əlbürs dağının zirvəsində, Azərbaycan folkloruna görə isə Qaf dağında yaşayan əfsanəvi xeyirxah quş hansıdır? Vaxt getməsin. Buyurun. Simurq. Simurqdur, tamamilə doğrudur. İkinci sual. 1992-ci il 15 avqust günü hansı hadisə ilə əlamətdardır? Vaxt getdi. ...92-ci ildə avqustun 15-i... ...Azərbaycan iqtisadiyyatında mühüm bir hadisə baş vermişdi. Milli valyutamızın yaranması. Milli valyutamızın yaranması. Milli valyutamız tədavülə buraxılıb. Tamamilə doğrudur. Üçüncü sual. Bu sualdan çox şey aslıdır. Bu suala düzgün cavab verirsəz, artıq
finala vəsiqə qazanacaqsınız. Diqqətli olun, sual belədir. Azərbaycan milləti ifadəsi 19-cu əsrin 80-ci illərində işlədilib. Bəs ilk dəfə bu ifadə hansı mətbu orqanda işlədilib? Vaxt getdi. Mətbu orqan bilirsiniz də nədir? Vaxt bitdi. Köməyiniz var. Son sualdır. Zalın köməyindən istifadə edək. Zalın köməyindən. Bilən var? Buyurun. Həsənli Səlvi, Azərbaycan Dövlət Neft Akademiyası, İqtisadiyyat, Beynəlxalq İqtisadi Münasibətlər və Menecment Fakültəsi. Fikrimizə cavab, Kəşkül qəzeti. Kəşkül qəzeti. Razılaşın. Razılaşırsınız. Bu qəzetdir. Kəşkül qəzetidir, tamamilə doğrudur. Çox sağ olun. Təbrik edirəm Fikrət sizi. Sağ olun. Təbrik edirəm. Artıq siz finaldasınız və finalda mən sizə uğurlar arzulayıram. Çox sağ olun. Biz isə keçid alırıq növbəti seçim turumuza. Sual belədir. Məşhur Gəncə darvazaları kim tərəfindən və neçənci ildə hazırlanıb? Vaxt getdi. Rafil Əşrəfli cavab vermək istəyir. Buyurun, Rəfil. Mənim fikrimcə bu 1063-cü ildə İbrahim Osmanoğlu tərəfindən. 1063-cü ildə İbrahim Osmanoğlu tərəfindən. Tamamilə doğrudur. Hörmətli tamaşaçılar, yarışmamızın növbəti iştirakçısı Rafil Əşrəflidir. Rafil, sizi təbrik edirəm. Çox sağ olun. Siz seçim turunun sualına düzgün cavab verdiniz və oyunumuza vəsiqə qazandınız. Və zəhmət olmasa özünüzü təqdim edin tamaşaçılara. Mən Əşrəfli Rafil, 1993-cü ildə Bərdə rayonunda anadan olmuşam. 1999-cu ildə orta məktəbə daxil oldum, 2010-cu ildə məzun oldum. Həmin ildə Gəncə Dövlət Universitetinin İqtisadi və İdarəetmə Fakültəsinin Dövlət Bələdiyyə İdarəetməsi ixtisasına daxil oldum. Hal-hazırda həmin ixtisasın 4-cü kursunda təhsil alıram. Maraqlarım adətən gəzmək, kitab oxumaq, bir də ən çox internet sayt, axtarış saytlarında maraqlı məlumatlar öyrənməkdir. İndi isə keçək mövzu seçiminə. Hansı mövzunu seçirsiniz? Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Rafil Əşrəfli dil və ədəbiyyat mövzusunu seçdi və biz Rafillə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Qumsal sözündəki sal şəkilçisi, utancaq sözündəki cax şəkilçisi necə adlanır? Vaxt getdi. Sal sözündəki sal şəkilçisi, utancaq sözündəki cax şəkilçisi necə adlanır? Zalın köməyindən istifadə edirəm. Zalın köməyindən istifadə etmək istəyirsiniz. Buyurun. Həsənə Səbəbi, Azərbaycan Dövlət Neft Akademiyası. Cavab, qeyri-məhsuldar şəkilçilər. Qeyri-məhsuldar şəkilçilər. Qəbul edirsiniz? Razılaşın. Bəli, qəbul edirəm. Tamamilə doğrudur. Qeyri-məhsuldar şəkilçilər. İkinci sual. Sual belədir. Sözlər cümlədə işlənilmə məqsədindən asılı olaraq müxtəlif funksiya daşıya bilərlər. İşlənilmə yerindən asılı olaraq bəzi sözlər həqiqi mənada, bəzi sözlər isə məcazi mənada işlənir. Sözün mətndə bədii vəzifə daşımasının obrazlı şəkildə işlədilməsi necə adlanır? Vaxt getdi. Sözün mətndə
bədii vəzifə daşınmasına, obrazlı şəkildə işlədilməsinə nə deyilir? Zalın. Zalın köməyindən istifadə edə bilərsiniz, amma cavab verən yoxdur, kömək eləyən yoxdur. Deməli, sizin variantınız yoxdur. Çox təəssüf, çox təəssüf. Sözün obrazlı şəkildə işlədilməsinə sözün poetik funksiyası deyilir. Poetik, bədii, obrazlı, poetik. Rafil, çox sağ olun. Təəssüflər olsun ki, siz bu suala cavab verə bilmədiniz. Amma mən sizə uğurlar arzulayıram. Çox sağ olun. Biz isə, əziz iştirakçılar, əziz tamaşaçılar, növbəti seçim turumuza keçirik. Sual belədir. Bəzi tarixi şəxsiyyətlər kimi onun da haqqında məlumat çox azdır. O, qeyrəti, hünəri və bir də nakam taliyi ilə qədim Gəncənin tarixinə həmişəlik daxil olur. Cəlaləddinə qarşı Gəncədə baş vermiş məşhur üsyanın rəhbəri olan bu şəxs, Azərbaycan tarixində qəhrəmanlıq salaməsini yazanlardan biridir. Söhbət kimdən gedir? Vaxt getdi. Fərid Rəhimov cavab vermək istəyir. Buyurun, Fərid. Mənim fikrimcə bu Usta Bəndərdir. Usta Bəndərdir. Tamamilə doğrudur. Usta Bəndərdir. Və yarışmamızın növbəti iştirakçısı Fərid Rəhimovdur. Buyurun, Fərid. Fərid, sizi təbrik edirəm. Siz artıq Mən Azərbaycanlıyam Milli Bilik Yarışmasının iştirakçısınız. Zəhmət olmasa, özünüz haqqında bir məlumat verin. Fərid Rəhimov, Görünbor rayonunun Sarıblu kəndində anadan olmuşam 1994-cü ildə. 2000-ci ildə həmin kəndin orta məktəbinə daxil olub, 2011-ci ildə bitirmişəm. Elə həmin ildə də Azərbaycan Dövlət Aqrar Universitetin İqtisadiyyat Fakültəsinin İqtisadiyyat ixtisasına daxil olmuşam. Hal-hazırda 3-cü kurs tələbəsiyəm. Hansı hobbilərimiz maraqlandırırız? İntellektual yarışlarla maraqlanıram. Daha çox məlumat əldə etmək üçün internetdən araşdırmalar aparıram. İnternetdə araşdırmalar, lap yaxşı. Fərid, biz keçək mövzu seçiminə. Coğrafiya mövzusu. Coğrafiya mövzusunu seçirsiniz. Fərid coğrafiya mövzusunu seçdi və biz Fəriddən coğrafiya mövzusunda oyunumuzu başlayırıq. Dünyada çoxlu sayda bərxəzlər vardır. Bu bərxəzlər müxtəlif ərazilərdə yerləşir. Bəs Azərbaycan Respublikası Avropa və Orta Asiyanın arasındakı hansı bərxəzdə yerləşir? Vaxt getdi. Azərbaycan Respublikası Avropa və Orta Asiyanın arasındakı hansı bərxəzdə yerləşir? Qafqaz bərzəxində. Tamamilə doğrudur. Keçid alıq ikinci sualı. Sual belədir, diqqətli olun. Azərbaycanda ən çox meşə örtüyü orta dağlıq ərazilərdədir. Bəs Azərbaycanın orta dağlıq qurşağında meşələrin geniş yayılmasının səbəbi nədir? Vaxt getdi. Orta dağlıq ərazilərdə rütubətlik əmsalının vahidə yaxın olması ilə əlaqədar olaraq. Tamamilə doğrudur. Üçüncü sual. Bu çay Babadağdan başlayır. İsmayıllı, Axsu və Kürdəmir rayonlarının ərazisindən keçərək kürə tökülür.
88 kilometr uzunluğu olan bu çayın adı nədir? Vaxt getdi. Baba dağdan başlayır bu çay, İsmayıllı, Aksu və Kürdəmir rayonlarının ərazisindən keçərək kürə tökülür. 88 kilometr uzunluğu olan bu çayın adı nədir? Vaxt bitdi, sizin bir köməyiniz də qalıb. Variantım İki var özümün, Girdiman çay kimi bir variantım var. Qəbul edeyim? Edeyim, bəli. Qəbul edirəm. Tamamilə doğrudur. Coğrafiya mövzusunda 3 suala cavab verdiniz, indi yenə də mövzu seçimi. Tarix və etnografiya. Tarix və etnografiya. Beləliklə, Fərid tarix və etnografiya mövzusunu seçdi və biz Fəridlə tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Bu dövlət 861-1538-ci illərdə mövcud olmuşdu. Müxtəlif vaxtlarda bu dövləti 3 sülalə idarə etmişdi. Heysam İbn Xalid tərəfindən Azərbaycanın şimal şərqində yaranmış bu dövlət hansı idi? Vaxt getdi. Vaxt dayandırılsın, bu Şirvanşahlar dövləti idi. Şirvanşahlar dövlətidir. Tamamilə doğrudur. İkinci suala keçək. Sual belədir. 10-11-ci əsrlərdə yad ellərin Azərbaycana baskın etməsinin bir səbəbi də yerli hökmdarların öz hakimiyyətini qorumaq üçün onları dəvət etmələri idi. 987-ci ildə yerli əyanlara qarşı mübarizə aparmaq üçün slavyanları Azərbaycana dəvət edən Dərbənd hakimi kim idi? Vaxt getdi. Slavyanları Azərbaycana dəvət edən Dərbənd hakimi kim idi? Auditoriyanın köməyindən. Auditoriyanın köməyi. Buyurun, kim kömək eləmək istəyir? Həsənli Səbuhi, mənim fikrimcə cavab Maymun İbn Əhməd. Səbuhi Maymun İbn Əhməd dedi. Qəbul edirsiniz? Bəli, qəbul edirəm. Qəbul edirsiniz? Bəli. Yaxşı ki, qəbul edirsiniz, çünki bu Maymun İbn Əhməddir, tamamilə doğrudur. Çox sağ olun, Səfir. Üçüncü sual səslənir, diqqətli olun. 7-ci əsrdə indiki Şəmkir-Qazax bölgəsində yaranmış knyazlıq necə adlanırdı? Vaxt getdi. Yaranmış knyazlıq necə adlanırdı? Vaxt dayandırılsın. Buyurun. Mənim fikrimcə bu Girdiman knyazlığıdır. Tamamilə doğrudur. Tamamilə doğrudur. Tarix və etnografiyadan da 3 suala cavab verdiniz. İndi yenə biz keçməliyik. Dil ədəbiyyat. Dil və ədəbiyyat. Bəli. Dil və ədəbiyyat. Fərid dil və ədəbiyyat mövzusunu seçdi və biz Fəridlə dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Azərbaycan ədəbi dilində bədii, publisistik, rəsmi işgüzar, elmi, məişət kimi üslubları vardır. Azərbaycan ədəbi dilinin funksional üslublarından hansının şifahi forması olmur? Vaxt getdi. Bədii, publisistik, rəsmi işgüzar, elmi, məişət kimi üslubları var. Ədəbi dilinin funksional üslublarından hansının şifahi forması olmur? Yəni, bu üslublardan söhbət edir. Mənim fikrimcə bu rəsmi işgüzar üslubdur. Və siz düzgün cavab verdiniz. Tamamilə doğrudur. Rəsmi işgüzar üslubunun şifahi forması olmur. İkinci sual səslənir. Yalnız baş üzvlərin, yəni mübtəda və xəbərin iştirak etdiyi cümlələr müxtəsər cümlələr adlanır.
baş üzlərdən birinin iştirakı ilə qurulan sadə cümlələr necə adlanır? Vaxt getdi. Baş üzlərdən birinin iştirakı ilə qurulan sadə cümlələr necə adlanır? Çox asan sualdır. Vaxt bitdi. Auditoriyanın köməyi nəsə? Auditoriyanın köməyi. Kim kömək edə bilər bizə? Buyurun, kim kömək eləmək istəyir? Mən Rəşad Hüseynzadə, Azərbaycan Turizm İnstitutu, Turizm və Otelçi İxtisası 1-ci kurs. Mənim fikrimcə bu, aldıq cümlədir. Rəşadın cavabını qəbul edirsiniz? Eləmirsinizsə, öz variantınızı deyin bizə. Yarımçıq cümlələr deyərdim, tamam cümlə, yarımçıq cümlə. Fərid Rəşadın cavabını qəbul eləmədi və özü yarımçıq cümlə dedi. Əslində, nə Rəşad, nə də Fərid düzgün cavab bilmirdi. Bu, tək tərkibli cümlələrdir. Tək tərkibli. Baş sözlərdən birinin iştirakı ilə. Fərid, üzülməyin, siz əslində yaxşı oyun göstərdiniz, amma təəssüflər olsun ki, bu suala cavab verə bilmədiniz. Mən sizə uğurlar arzulayıram. Sağ olun, çox sağ olun. Çox sağ olun, buyurun. Biz isə keçirik növbəti seçim turumuza. Diqqətli olun, sual belədir. Novqorod şəhəri yaxınlığında Pustinovka kəndi uğrunda göstərdiyi şücaətə görə o, Sovet İttifaqı qəhrəmanı adı ilə təltif edilmişdi. Sovet İttifaqı qəhrəmanları arasında ilk azərbaycanlı olan bu igid vətən oğlu kimdir? Vaxt getdi. İbrahim Salayev cavab vermək istəyir. Buyurun, İbrahim. Mənim fikrimcə bu, İsrafil Məmmədovdur. Bu, İsrafil Məmmədovdur. Tamamilə doğrudur. Yarışmamızın növbəti iştirakçısı İbrahim Salayevdir. Buyurun, İbrahim. İbrahim, sizi təbrik edirəm. Çox sağ olun. Zəhmət olmasa, özünüz haqqında məlumat verin. Mən Salayev İbrahim, 1994-cü ildə Lənkəran şəhərinin Türkəkəran kəndində anadan olmuşam. 1999-cu ildə Türkəkəran kəndinin birinci sinifinə daxil olmuşam. 2011-ci ildə həmin məktəbin 11-ci sinifini bitirmişəm və elə həmin ildə Gəncə Dövlət Universitetinin Dövlət və Bələdiyyə İdarətməsi ixtisasına daxil olmuşam və hal-hazırda da Dövlət və Bələdiyyə İdarətməsi ixtisasının 3-cü kursunda təhsil alıram. Maraqlandığım sahələr, yəni hobbim, intellektual oyunlardır. Bu, öz yerində həm də idman, yəni futbol, bodybuilding və s. yələxir. İbrahim, elə isə keçək mövzu seçiminə. Bu 5 mövzudan birini indi seçməlisiniz. Hansını seçirsiniz? Mədəniyyət və incəsənət. Mədəniyyət və incəsənət. İbrahim Salayev mədəniyyət və incəsənət mövzusunu seçdi və biz İbrahimlə mədəniyyət və incəsənət mövzusunda oyunumuza başlayırıq. 1982-ci ildə çəkildiyi və baş rolu oynadığı bu filmdən sonra Müslüm Maqamayev öz repertuarına Üzeyir Hacıbəylinin Sənsiz və Sevgili Canan romanslarını da daxil etmişdi. Bu hansı filmdir? Vaxt getdi. Nizami. Filmin adı Nizami. Tamamilə doğrudur. Filmin adı Nizami'dir. Keçək ikinci suala. Sual belədir. Onun böyük kinoda ilk işi Bir Cənub Şəhərində filmidir. 1969-cu ildə lentə alınmış bu filmdən sonra Şəhər Kənarı Gəzinti, Gümüş Göl Əfsanəsi, Bu Gözəl Gözəl Dünya, Babək və Girov kimi tam metrajlı bədii filmlərin rejissoru olmuş bu şəxs kimdir? Vaxt getdi. Thank you.
Beləliklə cavabınız? Eldar Quliyev. Eldar Quliyev. Bəli. Və bu düzgün cavabdır. Eldar Quliyev, Tofiq Quliyevin oğlu. Üçüncü sual səslənir. Məktəbi hazırlıq qrupu üçün nəzərdə tutulmuş sözləri Hikmət Ziyanın Əzizsən vətən, sərçə, can nənə kimi mahnıların musiqisi kimindir? Vaxt getdi. Zəhmət olmasa köməkdən, auditoriyanın köməkdən istifadə edirəm. Auditoriyanın köməyi. Rəşad kömək eləmək istəyir. Mən Rəşad Hüseynzadə, Azərbaycan Turizm İnstitutu, Turizm və Otelçi İxtisası, birinci kurs. Mənim fikrimcə bu Oqtay Zülfüqarov. Oqtay Zülfüqarov. Alternativ Rəşadın variantı Oqtay Zülfüqarovdur. Siz onun variantını qəbul edirsiniz. Olmadığı üçün qəbul edək, bəli. Qəbul edək. Qəbul olunsun, bəli. Və cavabınız? Oqtay Zülfüqarov. Oqtay Zülfüqarovdur. Tamamilə doğrudur. Bu, üçüncü sual idi mədəniyyət və incəsənət mövzusundan. İndi yenə mövzu seçimi. Ümumi mövzu. Ümumi mövzu. İbrahim Salayev ümumi mövzunu seçdi və biz İbrahimlə ümumi mövzuda oyunumuzu davam etdiririk. O, 1945-ci ildə təsis ediləndə ilk prezidenti Mirəsədullah Mirqasımov olub. Söhbət nədən gedir? Vaxt getdi. İbrahim, vaxt bitdi. İki variant arasında qalmışam. Azərbaycan Yazıçılar İttifaqı, bir də Elmlər Akademiyası. Bu iki variantından siz birini seçməlisiniz. Ya zaldan kömək istəməlisiniz, ya da bu iki variantdan birini seçməlisiniz. İkinci olsun, Elmlər Akademiyası. Olsun, Elmlər Akademiyası. Tamamilə doğrudur. Azərbaycan Elmlər Akademiyası. İkinci sual səslənir. Balıqların yayılma arealı dəniz və çayların yerləşdiyi iqlimdən, sularının tərkibindən asılı olaraq dəyişir. Ölkəmizi şərqdən əhatə edən Xəzər dənizində də müxtəlif balıqlar yayılmışdır. Bəs Xəzər dənizində olan ən böyük balıq hansıdır? Vaxt getdi. Vaxt bitdi. Xəzər dənizində olan ən böyük balıq hansıdır? Məntiqlə ağ balıq, yəni nəri balıqdır. Məntiqlə. Tamamilə doğrudur, ağ balıqdır. Bölgə balıqdır, deyirlər. Və üçüncü sual. Zaman keçdikcə bəzi sözlər köhnələrək istifadədən çıxır. Onların əvəzinə yeni sözlər daxil olur. Belə köhnəlmiş sözlər arxaik sözlər adlanır. Bəs kompasın arxaik adı nə olub? Vaxt getdi. Və cavabınız? Yoxdur variant. Yoxdur variantınız. Bu isə düzgün cavabı mən deyirəm sizə. Qiblənümadır. Qiblənüma. Qibləni göstərən. İbrahim, çox sağ olun ki, yarışmamızda iştirak elədiniz. Təəssüf. Təəssüf siz bu suala cavab tapa bilmədiniz. Amma mən sizə
həyatdakı uğurları arzulayıram. Çox sağ olun. Və biz keçid alırıq final turumuza. Finalda bizim cəmi bir iştirakçımız var. O da Fikrət Fərhadlıdır. Beləliklə, final. Beləliklə, əziz tamaşaçılar və intellektuallar, gəlib çatdıq final turumuza. Finalda bir intellektualımız var. Fikrət Fərhadlı. Fikrət, mən sizi finala gəlib çatmağınız münasibəti ilə təbrik edirəm. Sağ olun. Və uğur arzulayıram. İndi mən sizə final turunun şərtlərini izah edəcəm. Mən final sualını səsləndirirəm. Zil səs səslənir və siz düyməni basırsınız. Şərtlər aydındır? Bəli. Elə isə final sualı səslənir. Diqqətli olun. Verimli torpağı, geniş çölləri, çalışqan ərləri, İgid elləri, böyük gəmiləri, dəmir yolları, keçidləri, rizləri var ölkəmin. Göllərində ördəkləri üzərlər, çöllərində maralları gəzərlər. Güllərindən gəlinlər, taç bəzərlər, ceyran gözlü qızları var ölkəmin. Cəfər Cabbarlının bu şeiri Azərbaycanın ilk klassik romansının sözləridir. Bu hansı romansdır və onun bəstəkarı kimdir? Vaxt getdi. Vaxt dayansın. Buyurun. Ölkəm romansı Asəf Zeynallı. Ölkəm romansı bəstəkarı da Asəf Zeynallıdır deyirsiniz. Siz cavabınıza əminsiniz? Bəli. Dəqiq əminsiniz, yoxsa başqa variantlarınız var idi? Əminəm. Əminsiniz. Elə isə qulaq asaq. Fikrət Fərhadlı, Gəncənin təmsilçisi, bu oyunun qalibi. Dəvət edirik sizi. Fikrət, mən sizi təbrik edirəm. Sağ olun. Siz bugün çox gözəl oyun göstərdiniz, öz biliklərini nümayiş etdirdiniz və qalib gəldiniz. Sizin hədiyələriniz var, mən böyük məmnuniyyətlə onları sizə təqdim edirəm. Bu, mən Azərbaycanlıyam intellektual oyununun diplomudur. Gənclər və İdman Nazirliyindən. Buyurun, bu sizindir. Sağ olun. Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi netbookdur. O da sizindir. Sağ olun. Və əlbəttə ki, sizin ürək sözlərinizi eşitmək istəyirik. Buyurun. Mən bu intellektual sahədə biliklərimi daha da inkişaf etdirəcəyimə və daha da yüksək nailiyyətlərə çatacağıma ümid edirəm, çalışacağım. Bu qədər. Təşəkkürlər. Biz də əminik ki, siz istədiyinizə çatacaqsınız və bu yolda sizə uğurlar arzulayırıq. Sağ olun. Təbrik edirəm. Bax belə, əziz həmvətənlərimiz, daha bir bilik yarışması sonlarına gəlib çatdıq. Bugün biz qədim, amma müasir Gəncənin gəncləri ilə yarışdıq. Bugün onlar bilikləri ilə sübut etdilər ki, Azərbaycanımızı sevir, tanıyır və tanıdırlar. Mən bugünkü görüşümüzü böyük şairimiz Abbas Səhhətin misraları ilə bitirmək istəyirəm. Anadır hər kişiyə öz vətəni, bəsləyib sinəsi üstündə onu. Südüdür kim dolanıb qanım olub, o mənim sevgili cananım olub, saxlaram gözlərim üstə onu mən,
Ölərəm əldən əgər getsə vətən. Yaşasın Azərbaycan!